Salam, hər vaxtınız xeyir olsun. Bütün tələbələrin, bütün traderləri buradan salamlayıram. Bugün dekabr ayının 17-si olan texanəzi nəzər çatdıracağım. Bugün ilk öncə qeyd etmək istədim ki, xəbərlərə baxmaq lazımdır. Yəni, xəbərlərdə Avropada çıxan xəbərlər təbii ki, euro-dollar cütlüyünə təsir göstərə bilər. Yəni, bildiyiniz kimi, bugün səhər bazarı açılanda qeydlə rastlaşır, ən azından 21 punkt yuxarıda qeyb açılıb. Yəni, qiymət, deyək ki, öz missiyasını getdikcə yerinə yetirir. Yəni, baxmayaraq ki, Avropada çıxan xəbərlər deyək ki, bir adətən yaxşı çıxmasa da, yəni bir çox traderlər fikirləşirək ki, euro-dollar cütlüyünün aşağı gəlməsi daha təbiidir. Yəni, biz keçən həftələrdə bütün rəqəmləri, biz fiqurları göstərmişik və bu rəqəmləri, bu fiqurlar, bu variantları euro-dolları aşağı yuxarı qalxmağa davam edir. Yəni, bugün də bildiyiniz kimi xəbərdən sonra və deyək ki, 14.00-dan sonra, yerli saatlı xəbərdən sonra euro-dolların xəbərləri yaxşı çıxarsa, euro-dolların cütlüyünün yenidən yuxarı qalxmasına səbəb ola bilər. Yəni, bugün bildiyiniz kimi, qeybdən sonra gəlib qeybi bağlayıb, həmin boşluğu bağlayıb, yenidən yuxarı qalxmaya ehtimalı ola bilər. İlk öncə biz korreksiya nöqtələrini fikir verək. Burada Fibonacci sisteminin əsasında, yəni gördüyünüz kimi bütün nöqtələri yoxlayıb. Yəni, qiymət 1.31-16-dan aşağı kəsərsə, aşağı doğru gəlmə ehtimalına ola bilsin ki, İçimok buludunun yuxarı üst sərhədinə qədər, az sərhədinə qədər toxunub, yenidən sürət toplayaraq yuxarı qalsın. Əks halda isə xəbərlərin buna təsiri olarsa, qiymət 1.31-86-ı yuxarı qırarsa, yuxarı formalaşsa, yenidən yuxarı doğru hərəkətinə davam edəcək. Ən azından 1.32, 16, 32, deyək ki, 36 nöqtələrlə qədər qalxma ehtimalı ola bilər. Keçən növbəti qrafikdə diqqətlə fikir verin. Burada fanşolardan söhbət gedir, yəni qiymət keçən həftələrdə təqdim etdiyimiz sizə 80-ci nöqtəsindən yuxarıda formalaşmışdı və dedik ki, 90-cı nöqtəsinə qalxacaq. Yəni, həm 90-cı 100-cü nöqtəsindən keçən həftənin 5-ci günü yoxladım. Yəni, bugün gördüyünüz kimi burada korreksiyalar yaranır. Təbii ki, bu korreksiyalar hər zaman olmalıdır. Qiymət özünə yer edərək yenidən yuxarı qalxma ehtimalı ola bilər. Yəni, bugün deyək ki, bir saatlı zaman etibarında diqqətlə fikir versək, konvergensiya yaranmağa doğru gedir. Yəni, çox üzrsən, yəni divergensiya yaranmağa doğru gedir. Yəni, qiymət hazır vəziyyətdən, yəni ən azından 30-60 gün yuxarı qalxmalıdır ki, burada divergensiya yararsın. Yəni, keçən həftə bildiyiniz kimi biz divergensiya siqnalını izlədik və çox yaxşı effekt verdi. Keçən növbəti qrafikdə burada gördüyünüz kimi euro-dollar cütlüyünə həftəlik grafiklə söhbət açır. Yəni, qiymət 5-ci dalğa, Elliot'un 5-ci dalğasını yoxlamağa doğru hərəkət edir. İlk hədəfi 1.3267-dir. Yəni, keçən həftələrdə diqqətlə fikir verirsiniz, roliklərdə biz belə bir fiqur çəkmişdik. Yəni, qiymət hələ ki, o vaxtı İçimok buludunun aşağıdan daxil olmuşdur. İndi hal-hazırda ortaya qədər qalxma, demək olar ki, öz missiyasını yerinə yetirir. 1.3267 vurandan sonra növbəti hədəfi, yəni 1.3482 ola bilər. Keçən növbəti qrafikdə gördüyünüz kimi, burada söhbət funt dollardan gedir. Yəni, bildiyiniz kimi, funt dollardan biz bütün analizləri bay Amerikadan siqnal olduğunu müəyyənləşdirmişdik. Yəni, bugün də qiymətin yuxarı qalxma ehtimalı 1.6185-dən yuxarıda formalaşarsa, növbəti ikinci təsdiq edilişindən sonra qiymətin 1.62-11 nöqtəsinə qalxmağa çox asanlıqla həmin nöqtəyə vura bilər. Əks istiqamətdə isə 1.61-53 olacaq. Bu da ondan sonra isə aşağı gəlmə ehtimalı gəlsə, korreksiya nöqtəsi Fibonacci sisteminin 61.8-nə yaxınlaşa bilər. Keçən növbəti qrafikdə funt dollarda gördüyünüz kimi qiymət burada hələ də simmetrik üçbucağın içindədir, yəni yuxarı doğru müqavimət xəttinə yaxınlaşır. Yəni, bu müqavimət xəttini qırarsa, yenidən yuxarı doğru hərəkətinə davam etdirə bilər. Keçək növbəti qrafiklərə, burada dollar frank cütlüyündən gedir. Yəni, burada bildiyiniz kimi, keçən həftələrdən bir də nəzər çatdırım ki, bu enişi nəzər çatdırmışdır. Təbii ki, qiymət korreksiya verəndə bir çox traderlər bay əməklərin üstünlüyünü verdilər. Amma nəzər çatdırım ki, ümumi tendensiya texnik analiz əsasında sırf olaraq sel əməklərinə siqnal göstərdi. Yəni, bugün də Fibonacci sistemi əsasında gördüyünüz kimi bu nöqtələri, yəni 0.91, 33, 0.90-72 nöqtələrindən, yəni növbəti hədəflərin aşağı gəlmə hədəfləri, yuxarı hədəfləri isə 0.92-06-dır. Keçən növbəti qrafikdə gördüyünüz kimi burada yenidən dollar frank cütlüyündən söhbət gedir. Yəni, burada Elliot dalğalarından sizə açıq aydın nəzər çatdırım ki, gördüyünüz kimi 3-cü
dalğa, 4-cü dalğa formalaşır, 5-ci dalğanın formalaşdırmaq üçün qiymətli ilk öncə ən azından Fibonacci sisteminin 90-cı nöqtəsinə qədər gəlməlidir. Təbii ki, 5-ci dalğa çox uzun olmasa da, yəni Fibonacci-nin 90-cı nöqtəsinə qədər gəlməsi yəni təbiidir. Keçək növbəti qrafika. Növbəti qrafikdə yəni burada gördüyünüz kimi Ichimoku bloğunun içindədir, yəni ortaya qədər gəlmə ehtimalı var. Ondan sonra da qiymətin yəni Ichimoku bloğunun aşağı nöqtəsinə qədər gəlmə ehtimalı böyüdür. Yəni bir də qeyd etmək istədim ki, euro-dolar cütünə nəzər salaq, burada divergensiya yaranır. Yəni divergensiyada ilk öncə yenə gözləmək lazımdır ki, qiymət hazırki vəziyyətdən 30-60 min yuxarı qalxmalıdır ki, divergensiya yaransın və sell əməliyyatları signalı. Eyni zamanda arasaya diqqətlə fikir vermək lazımdır. 70-dən aşağı kəsərsə, sell əməliyyatlarının siqnalına, yəni divergensiyanın tam formalaşmasına siqnal verir. Diqqətə görə çox sağ olun.